Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Vətəndaş Həmrəyliyi Partiyasının sədri, Azərbaycanın xalq şairi Sabir Rüstəmxanlıdır. Biz onunla əsasən cəbhə bölgəsində baş verən növbəti hərbi əməliyyatlardan və Rusiya təhlükəsindən danışacağıq. Hoş gəlmişsiniz Sabir bəy. Təşəkkür edirəm. Əvvəlcə soruşaq ki, bu bir ay ərzində baş verən başlanan ikinci hərbi əməliyyatların sizcə səbəbi nə idi? Səbəbi çox sadədir. Yəni, bu məsələnin həlli ilə məşğul olmalı olan Minsk qrupu açıq-aşkar erməni-pərəst mövqeyi nümayiş elətdirir. Münaqişənin və konfliktin dolundurulub saxlanılması əslində Azərbaycana, Qarabağdan çıxanlara o torpaqları unutturmaq siyasətidir. Və bu bir turist təşkilatı ki, mən elə ilk gündən Minsk qrupu yaranandan demişəm, bu bir turist qrupudur. Dünyanın müxtəlif yerlərində yığışırlar, adalarda, ondan istirahat mərkəzlərində filan, göyə Qarabağ məsələsini həll edəcəklər. İndi də mətbuatda sızan bəzi informasiyalardan məlum olur ki, hətta bunların arasında ola bilsin, Ermənistanın xeyrinə işləyən və məlumatları Ermənistana, cəbhədə gördüklərini Ermənistana ötürənlər də var. Bu çox, deməli, düşündürücü bir məqamdır. Ona görə də bu vəziyyət atəşkəs adı altında Azərbaycan torpaqlarının işğalı uzun müddət davam edə bilməzdi. İllər uzunu, hər gün demək olar ki, erməni tərəfindən basqınlar var, snayperlərdən atırlar, gecələr bizim kətləri, deməli, kətlərə basqın cəhdləri də olur, uzaqdan atəş də atılır, dinc əhaliyə zərər vurulur filan. Azərbaycan ordusu buna sona qədər, axıra qədər duruş gətirib, yəni buna səbr eləyib qala bilməzdi. Ona görə də bizim təbii ki, ordumuz eyni zamanda həm dünyaya, həm də Ermənistana sübut elədi ki, siz atəşkəsi qələbə kimi düşünməkdə səhv edirsiniz. Azərbaycan xalqını güya Qarabağı unutdu da, barışdı indi ki, status quo ilə bu tamamilə yanlışdı və Azərbaycan ordusunu qorxub, bu indiki vəziyyətdə sizin Rusiya ilə yaxınlıqdan qorxub, uzun müddət torpaqların işğalına dözəcəyini düşünməyiniz də səhvdir. Biz öz torpağımızı azad eləmək əzmindəyik və geçdik bunu eləyəcəyik. Buna görə başlandı bu birinci şübhəsi provokasiya, belə deyək ki, bu münaqişəyə səbəb olan ermənilərin o tez-tez atəşkəs pozmaları idi. Nəticə etibarlı Azərbaycanlıların cavabı da o hər halda çox sərt oldu və onlar indi vəziyyət tamamilə dəyişildi. Bir neçə günün ərzində tamamilə dəyişildi. Məlum oldu ki, əvvəla dünya Ermənistanın işğalçılığını unutmayıb. Dünya bizim hamımızın düşündüyümüz kimi bir mənalı şəkildə Ermənistanı dəstəkləmir. Ondan sonra Qarabağın ermənilərin uydurma təbliğat nəticəsində Ermənistan torpağı olması haqqında xülyalar boşdur. Bütün dünyanın böyük ölkələrində əksəriyyəti Azərbaycanın torpaq bütünlüyünü tanıyır, qəbul edir və Qarabağ Azərbaycan torpağı hesab edirlər. Və bu üç günlük müharibəyə də heç belə deyək ki, çox sərt reaksiya olmadı. Bir sıra ölkələr, erməni-pərəst ölkələr istisna olmaq şərti ilə. Mənzərə göz qabağındadır və hər halda bu hadisə Azərbaycanın qəddini düzəltdi, ordu ilə xalqın birliyini bir daha nümayiş elətdirdi və göstərdi ki, Azərbaycan doğrudan da lazım olanda sözünü mən xoşlamıram, məsələn, çoxdan bu lazımdır. Amma Azərbaycan vaxtı gələndə yəni siyasi və diplomatik səylər nəticə verməyəndə, tam ümid qırılanda beynəlxalq qurumların səyləri nəticəsiz qalanda Azərbaycan öz problemini həll edəcək. Əksər ekspertlər isə bildirirlər ki, atəşkəsin pozulmasının arxasında məhz Rusiya dayanırdı. Sizcə Rusiya hansı səbəbdən Azərbaycanı müharibəyə çəkə bilərdi? Mən bu Rusiyanın bütün bu məsələlərdə rolunun şişirdilməsini Rusiyanın öz təbliğatı hesab edirəm. Rusiya Cənubi Qafqazda
bütün problemləri məhz onun həll eləyəcəyi təsəvvürünü yaratmağa çalışır. Əslində elə deyilmi? Əslində elə deyil. Əslində elə deyil. Çünki bu problemləri o özü yaradıb və öz yaratdığı sorunları, öz yaratdığı münaqişələri həll eləmək də o qədər maraqlı deyil. O, bugün başqa şeydə maraqlı ola bilər. Biraz Ermənistana, deyək ki, həm diplomatik dəstək versin, həm də danışıqlarda müəyyən mənada onlara, onların yanında dayandıqlarını bildirsinlər. Biraz Ermənistan həvəslənsin savaşa, sonra biraz Azərbaycan. Beləliklə, bu münaqişə davam eləsin. Davam elədikcə Rusiyanın bu bölgədə deməli, yeganə həll sülh missiyasını yerinə yetirə bilən yeganə dövlət olmaq təsəvvürü möhkəmlənsin. Bunun nəticəsi olaraq Azərbaycanda 5-ci kolon güclənir, bunun nəticəsində Azərbaycanda Rusiya tərəfdarı olan qüvvələr güclənir. Hələ də deyək ki, Rusiya ilə əlaqəsi üzülməmiş köhnə Sovet dövrünün partokratları təzədən unudaraq, 1920-ci ili Sovet dövründə yaşadığımız faciələri unudaraq yenidən Azərbaycanın Avrasiya İttifaqının qoynuna çəkməyə çalışanlar və s. Bunlara sərf eləyir bu məsələlər. Amma əslində, belə deyək ki, bizim mətbuatda da bəzən gedir materiallar, Rusiya Azərbaycana 5 rayonu qaytarır, ya 7 rayonu qaytarır. Bu nə deməkdir? Yəni, kartlar bütövlüyünə Rusiyanın əlindədir. Başa düşürük, Rusiya Ermənistanı silahlandırır, onunla hər bir tərəfdaşlıq sazişi var, özü də çox uzun müddətdir. Bunlar hamısı məlumdur. Açıq-aşkar Rusiya Ermənistana silah verir, havai silah verir, ondan sonra yardım eləyir. Ordusu oradadır, ordu hərbi hissədə təlim keçənlərin çoxu ermənilərdir. Bütün bunlar hamısı məlumdur. Amma dünya indi biraz fərqli dünyadır. Amerika dünyanın ən böyük gücüdür. Uzun müddət Vietnamda qala bildimi? Əfqanistanda bəlkə Rusiya, SSRİ və yaxud Amerika qaldı. Bəlkə Amerika İraqda qala bildi. Bəlkə burada, bugün Suriyada qalacaqlar. Yəni, Rusiya çıxdı artıq, başqaları da bu şəkildə. Yəni, balaca böyük dövlət fərqi yoxdur. Amma bir millət öz torpağını qoruyursa, onun iradəsini qırmaq mümkün deyil. Yeri gəlmişkən 5 rayonu, 7 rayonu qaytarılması təkliflərlə danışdınız. Bir sıra təkliflər səsləndirilir 5 apreldən sonra. Hansı Azərbaycanın xeyirlədir? Belə təsəvvür yaradırlar ki, güya doğrudan da Ermənistanı Rusiya idarə edir. Əvvəl mən bunu qəbul eləmirəm. Çünki Ermənistanın Rusiya ilə nə qədər bağlılığı varsa, o qədər də xaricdə yaşayan erməni diasporu ilə bağlılığı var və erməni diasporu illər uzunu Ermənistanı saxlayıb, ora pul verib, para verib, silah verib, döyüşçü göndərib, hər cür yardım eləyib Ermənistana və bugün Ermənistanın taliyi əslində onlardan asılıdır. Hər hansı bir güzəşt addımı atılanda o dəqiqə Ermənistan hakimiyyəti öz aldığı pulların və aldığı yardımların girovuna çevrilir. Bu çox ciddi bir məsələdir və Ermənistan Moskvada kifayət qədər erməni çalışır, yüksək vəzifələrdə, mətbuatda və s. Mən hesab eləmirəm ki, bunlar elə hər şey ancaq Rusiyanın diktəsi ilə eləyirlər. Bəlkə Rusiyanın xarici siyasəti özü biraz da ermənilərin nəzarəti altındadır. Lavrovun erməni mənşəli olduğu bəllidir və bugün Lavrov, məsələn Lavrov həlli, Lavrov layihəsi, Lavrov filanı, nədir bu, nəcür o Azərbaycan rayonlarının qaytarılmasına istiqamətlənə bilər, qətiyyən. Bu sadəcə olaraq bölgəni daimi Rus nəzarətində saxlamaq niyyətidir və bölgə ola bilsin ki, sülhbəramlı adı altında yenidən Azərbaycan ərazisinə Rusiya qoşunlarının gəlməsidir, gətirilməsidir və Cənubi Qafqazda, deməli Gürcüstanda başlayan və ümumiyyətlə Şərqi Avropada başlayan demokratikləşmə və dünya inteqrasiya proseslərinin qarşısını almaqdır. Rusiya köhnə imperatorluq iddiasından əl çəkməyib, təbiidir, başa düşdürük bunu. Ona görə də həm Azərbaycanla, həm Mərkəzi Asiya ilə siyasətində atdığı addımlar 20-ci illərdən o qədər də 17-ci illə fərqlənmir. O vaxt bolşevizm adı altında çarizmi həmin əraziləri bərpa eləyib saxladılar. Bugün də ayrı Avrasiya İttifaqı və s. başqa cazibədar adlar altında bu işlər görülür. Bu mənim deməli anti-Rusiya və yaxud anti-Rus ovqatlı bir adam olmağım qətiyyən deyil.
Mən Rusiyaya, Rus mədəniyyətinə saygısı olan, Rusiya ilə qonşuluğun inkişaf etdirilməsini istəyən bir adamam. Rusiya ilə Azərbaycan arasındakı münasibətlərin tarixini çox gözəl bilirəm və bu tarixin Azərbaycan üçün də əhəmiyyətini, Rusiya üçün də müəyyən dərəcədə əhəmiyyətini bilirəm. Rusiya ilə biz qonşuluğumuzu, dostluğumuzu davam elətdirməliyik. Böyük qardaş, kiçik qardaş olanda biri üstdən hökm eləyəndə qardaşlıq ola bilməz. Amma dinc qonşuluqda elə doğrudan da əsl dostluq və əsl qardaşlıq onda başlayır. Buna görə də Rusiya ilə bizim münasibətlərimiz olub, tarixən də olub, bəlkə 1000 ildən də artıq var, olub və bundan sonra da davam edəcək. Başqa yerə köçüb getmək imkanımız yoxdur. Amma bunun işğalçılıq səviyyəsində, ordusunu bizim başımızın üstündə saxlamaq səviyyəsində və qonşumuzu davamlı bizim üstümüzə qısqırtması səviyyəsində olmasını heç kim istəməz təbii ki. Rusiya qoşunlarının sülh məramlı adı ilə Qarabağa yerləşdirilməsi də müzakirə edilir. Bu təklif nə dərəcədə realdır və əgər reallaşarsa Azərbaycan üçün növbəti hansı təhlükələr gözlənilir? Rusiya bununla demək istəyir ki, mən bax istədiyim vaxt Xəzərdən Suriyanı vurdum, istənilən vaxt dünyanın arasında istəyirəm, deməli orada mənim barmağım ola bilər və s. Bu görüntünü yaradır. Yəni Rusiya dünyada ikinci güc olmaq iddiasından hələ əl çəkmir. Amma halbuki dünyada bugün ikinci güc namizədlərinin sayı artıb. Rusiyada qalır orada şübhəsiz, amma Çin də var, sonra deməli Hindistan da var, amma onun elə bir əslində iddiası o qədər də güclü deyil. Amma böyük güc olaraq Çin ortaya çıxır, sonra Avropa yenə qalır qüvvədə biraz zəifləsə də. Amma belə olan halda, yəni, başqa güclərdə, yəni var, böyüyür və Amerikanın rəqiblərinin sayı getdikcə artır bu mənada. Amma Rusiyanın nə iqtisadi, nə deyək ki, digər potensialları məncə buna imkan verməyəcək. Əlbəttə, dünyanın tək qütblü bir dünya olması da o qədər arzu olunan bir şey deyil. Amma hər halda ikinci qütbün belə bir işğalçı dövlət olmasını da heç kim istəməz. Sabir bəy, 3 günlük müharibədən sonra bir sıra təkliflər verildi münaqişənin həlli istiqamətində. Hətta Rusiya rəsmiləri İrəvana, oradan Azərbaycana gəldilər. Nə səbəbdən bu münaqişədə Azərbaycan öz təkliflərini, tələblərini irəli sürmür? Rusiyadan, hətta Ermənistandan belə təklif gözləyir. Azərbaycan öz mövqeyi hardadır? Yox, mən güman eləmirəm Azərbaycan Ermənistandan təklif gözləyir. Azərbaycan əslində öz mövqeyini dəfələrlə deyir ki, biz Azərbaycanın ərazi bütövlüyü qorunmalıdır. Ermənistanın işğalçı orduları Dağlıq Qarabağdan, Qarabağın ətraf rayonlarından, Dağlıq Qarabağ aidiyyəti olmayan rayonlardan çıxmalıdır. Azərbaycan vətəndaşları Qarabağa qayıtmalıdır. Sonra Qarabağın status məsələsi həll olmalıdır. Yəni, bu dəfələrlə dilə gətirir. Bu, müxtəlif variantlarda. Bu, dediyim, təxminən belə, ümumi fikirdir. Azərbaycanın mövqeyi bəllidir, ona görə bunu hər dəfə, hər gün dönə-dönə təkrar eləməyə ehtiyac yoxdur. Amma əlbəttə, indiki yaranmış şəraitdə Azərbaycan diplomatik fəallığını gücləndirməlidir. Azərbaycan dünya dövlətləri ilə bu üçünlük müharibə nədən başladı, nəticəsi nə oldu filan və Ermənistanla da danışıqlarda şübhəsiz bu reallığa söykənərək daha sərt və daha deməli qabaqlayıcı bir mövqeydən çıxış eləməlidir. Biz də adətən ona hücum mövqeyi deyirlər, amma danışıqda hücum mövqeyi olmur. Danışıqda qabaqlayıcı mövqe olur. Hətta bu sülh danışığında bizim leksikona yanlış gətiriblər. Mirrim ptiom ruslar deyil, biz də onu çeviriblər sülh yolu ilə. Bu sülh yolu deyil, dinc yolla, danışıq yolu ilə məsələnin əlli deyilməlidir. Sülh sonda olacaq, bütün bu şeylər bitəndən sonra, qutarandan sonra bir ümumi anlaşma yaranacaq, müqavilə bağlanacaq, o olacaq sülh müqaviləsi. İndiki danışıqlar sülh danışıqlar deyil, bu dinc danışıqlardır ki, istəyirik dinc yoluna bu məsələ həll olsun. Sülh yolu ilə yox, sülh yolu yoxdur, yox. Sülh yolu nəticədir. Danışıqlar yolu ilə, sakit yolu ilə, dinc yolu ilə istəyirik məsələ həll olunsun. Azərbaycanın mövqeyi həmişə belə olub. Amma şübhəsiz bu da sonsuza qədər uzana bilməz və bu 5 rayon, 7 rayon filan qaytarılacaq, necə olacaq. Azərbaycan buna da məncə münasibəti aydındır. Amma indiki mövqeyi, dönəmdə, indiki vaxtda
bir halda ki, tez-tez bu 7 rayon, 5 rayon səslənir və mətbuat bunu çox, belə deyim ki, improvizələr üzərində, kim necə istəyir, o cür, biri 5 yazır, biri 7 yazır və etiraz da yoxdur. Rusiya bizə 5 rayon qaytaracaq, Rusiya hazırlaşın 7 rayon qaytaracaq, bu nə cəfəngiyyatdır? Əvvəla belə bir şey yoxdur. Bu kiminsə deyək ki, layihəsi ola bilər, amma bunun həyata keçməsi üçün bir real zəmin də olmalıdır. Hələ o zəmin varmı? Ermənistanda gedən prosesləri izləmək lazımdır. Və niyə məhz 5? Niyə deyək ki, 7 yox 5? Niyə biri 6 deyir, biri 7 deyir? Və onda bu yerdə əlbəttə Azərbaycan Xarici İşlər Nazirliyi ciddi bir mövqe nümayiş elətdirməlidir və mətbuata da bildirilməlidir ki, bu məsələlərə yanaşmada xahiş edilir ki, öz fəaliyyətə yol verməyəsiniz. Yeri gəlmişkən, bugünlərdə hakimiyyət rəsmiləri bildirdilər ki, danışıqlar intensiv mərhələyə daxil olur. Sizcə bu intensiv mərhələ, danışıqlarda bu mərhələ deyilərkən 7 rayon nəzərdə tutulurdu, yoxsa ümumilikdə bölgəyə işarə idi bu? Ümumiyyətlə, danışıqların bu intensiv mərhələyə daxil olması mətbuatda belə getdi bu barədə məlumat, amma Ermənistan tərəfinin yanaşması təhsini göstərir tam. Ümumiyyətlə, Sərkisyan ümumiyyətlə danışıqlardan imtina eləyir və çox belə, üzr istəyirəm, başından böyük şərtlər irəli sürür. Bu şərtlər daxilində biz danışıqları davam elətdirə bilərik. Amma Xarici İşlər Nazirləri də tamam ayrı deyək ki, danışıqların kəsilmədiyini və danışıq limitinin bitmədiyini belə deyək ki, qeyd edir. Deyir ki, mətbuatda deyilən fikirlər yanlışdır və bir ölkənin prezidenti ilə Xarici İşlər Nazirliyinin dedikləri daban-dabana ziddir bir-birinə. Hansı Ermənistanın rəsmi mövqeyidir? Yəqin bu günlərdə bəlli olacaq. Tamam. Əgər Rusiya yenidən Rus qoşunları ölkəyə gələrsə, siz xalqa müraciət eləyəcəksinizmi? Rus qoşunlarının ölkəyə gəlməsi təkcə Rusiyanın iradəsinə bağlı bir məsələ deyil. 1992-ci ildə ATƏT-in bir qərarı oldu. Bu məsələnin danışıq yolu ilə həlli üçün öyrənilməsi və ATƏT-ə məlumat verilməsi üçün özdə bir il müddətinə bir Minsk qrupu yaradıldı. Minsk qrupu sonra oradan da 3 ölkə həmsədir seçildi. Ölkə Minsk qrupunun tərkibdə bəllidir. Və sonra 94-cü ildən başlayaraq bu atəşkəsdən sonra bu 3 ölkə davamlı güya təkliflər hazırlayır. Amma bu təklif, bilirsiniz, rusların bir nağılı var. Deyir, gətir onu, bilmirəm nəyi. Təxminən buna bənzəyir. Hara get, nəyi gətir, heç kim bilmir. Yəni, siz öz aranızda razılığa gələcəksiniz. Biri işğalçıdır, biri torpağı işğal olunan. Burada razılığa necə gəlmək olar? Burada razılığa gəlməyin bir yolu var. İşğalçıya deyilir ki, sən işğal etdiyin torpaqdan çıxmalısan. Dünyanın qanunları var, sən bu sərhədləri pozmusan, qonşu dövlətin torpaqlarını işğal eləməsin. Bu deyilmədən nə cür biz öz aramızda Ermənistanla razılığa gələ bilərik? Yəni, bu bir labirintdir, bir çıxmazdır, dalandır və elə hesab edirlər ki, bu dalanda uzun müddət qalmaq olar, ki, qonşu dövlət qala bilər və bu yolla əslində Ermənistana və Dağlıq Qarabağın separatçı terrorist qruplaşmasına yardım edirlər. Bunun başqa bir adı yoxdur. Sizcə Türkiyə ilə hərbi birliyi yaratmağın zamanı çatıb mı? Azərbaycanın Türkiyə ilə hərbi əməkdaşlığı haqqında məncə sazişi var. Amma Türkiyə, bilirsiniz, NATO-nun üzvüdür. Türkiyə, əgər belə deyim ki, hərbi cəhətdən hər şey özü iradəsi ilə həll edən bir ölkə deyil. Böyük bir qurumun üzvü olaraq bütün addımlarını onlarla razılaşdırmalıdır. Bu bir. İkincisi də bu Türkiyə qarışsın, Rusiya qarışsın filan, bu nəticə etibarilə bir dünya savaşını aparıb çıxara bilər. Əslində, heç Azərbaycan da biz də, mən şəxsən bu məsələdə Türkiyənin bu bataqlığa girməsini istəməzdim. Türkiyə Azərbaycana diplomatik yönlən, sonra
ordunun hazırlanması istiqamətində, silahların müasirləşdirilməsi istiqamətində, beynəlxalq hüquqlar çərçivəsində və NATO-nun qadağan eləmədiyi sahələrdə yardım edə bilər. Başqa bir məsələ var, türk xalqı, türk milləti, o ayrı məsələdir. Onun ixtiyarı özündədir və o nə istəsə edə bilər. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Vətəndaş Həmrəyliyi Partiyasının sədri Sabir Rüstəmxanlı idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.